Salam əziz və dəyərli tamaşaçılar, Buşra Quran Evi verilişi efirdədir. Gözəl bir Quran qiraəti, tilavəti ilə verilişimizə başlayırıq. Və qada rabbukə əllə təhbudu illə iyyəhu فلا تقل لهما أف ولا تنهرهما وقل لهما قولا كريما. واخفض لهما جناح الذل من الرحمة واخفض لهما جناح الذل من الرحمة وقل رب ارحمهما كما ربكم أعلم بما في نفوسكم إن تكونوا صالحين فإنه كان للأوابين غفورا. Qiraəti dinlədik. Çox gözəl, insanın ruhunu dincəldir, mənəvi zövq verir bu qiraətlər. Amma diqqətli olmalıyıq. Əgər Quranın məna baxımından faydasını kənara qoyub, yalnız gözəl səsə görə tilavətinə baxsaq, şübhəsiz ki, bu iş məqamından enər. Quranın gözəl səslə qaydalara uyğun oxunması ilə bağlı bütün tövsiyələr ona görədir ki, onun mənaları qəlblərə təsir etsin. Nəticədə Quranla ünsiyyət quraq, Quran rənginə, Quran xüsusiyyətlərinə sahib olaq. Əgər bu oxuduğumuzu bilməsək, mənaları anlamasaq, qəlbimizə təsir etməz, belə bir şəraitdə həm tilavət oxuyana və həm ətrafdakılara az təsiri olar. Dünya şöhrətli ustad qalilər adətən Quran tilavət edərkən bir neçə məsələyə diqqət edirlər. Məsələn, onlar tilavət olunan ayəni adi halda oxuyarkən üzərində dayandığı nöqtəni tilavətdə də bildirirlər. Adi danışıqda da bu qayda var. Adi danışıqda daha mənalı saydığımız cümləni xüsusi şəkildə ifadə edirik. Quran da belədir, belə oxunmalıdır, xüsusi sözləri fərqli tilavət edilməlidir, cümlələr və ifadələr zihnimizdə xüsusi yer aldığı şəkildə ifadə olunmalıdır. Gözəl təbir, əlbəttə, gözəl ifadə olunur. Bəzən bir mənanı dinləyiciyə çatdırmaq üçün təkrarlamaq lazım gəlir, ona görə də bəzən qalilər ayələri təkrar tilavət edirlər. Quran tilavət edən şəxs mənanı ötürməlidir. Dinləyicinin zihnində mənalar əks olunmalıdır. Bu mövzu əlbəttə geniş bir mövzudur. Gələn verilişlərimizin birində dəyərli ustad qalilərimizlə bu mövzu ətrafında geniş danışacağıq. Ötən verilişimizdə belə bir sual vermişdik ki, qiraət olunarkən dodaqların tərpənmədiyi yeganə ayə hansıdır? Bu sualımıza nədənsə doğru cavab göndərən olmadı, təəssüf olsun. Doğru cavab əlbəttə Lə iləhə illallah ayəsidir. Bu həftəki verilişimizdə hədiyyə olmadı. İnşallah verilişimizin qonaq bölümündə başqa bir sualımız olacaq və
növbəti həftədə gözəl bir hədiyyəmiz olacaq. Və digər bir məsələni qeyd edim. Ötən verilişimizdə ağac əkmə haqda kampaniyaya başladığımızı bildirmişdik. Bu işin zəruriyyəti barədə danışmışdıq. Çox sevindirici haldır ki, bu kampaniyaya qoşulan neçə-neçə dəyərli tamaşaçılarımız oldu. Hətta çəkiliş edib göndərənlər də oldu. Sadəcə çəkiliş keyfiyyəti yaxşı olmadığı üçün efirə verə bilmədik. Amma əsas odur ki, çoxlu insanlar bu kampaniyaya qoşuldu, bu xeyir əmələ tələsdilər. İndi isə dəyərli qonağımız üçün tərtib etdiyimiz sualları nəzərinizə çatdırmaq istəyirəm. Suallardan biri budur ki, insanların şəxsi inkişafında bir din nə kimi rol oynaya bilər? Digər bir sualımız, egonu tərbiyə etmək üçün nə etmək lazımdır? Bugünkü verilişimizdə bu iki suala cavab tapmağa çalışacağıq. Bir az sonra dəyərli qonaqlarımızla verilişimizi davam etdirəcəyik. Əuzu billahi minəşşeytanirracim. بسم الله الرحمن الرحيم إن الذين آمنوا وعملوا الصالحات كانت لهم جنات الفردوس نزلا خالدين فيها لا يبغون عنها حولا قل لو كان البحر مدادا لكلمات ربي لنفد البحر قبل أن تنفد كلمات ربي لنفد البحر قبل أن تنفد كلمات ربي ولو جئنا بمثله مددا إن الذين آمنوا وعملوا الصالحات كانت لهم جنات الفردوس نزلا خالدين فيها لا يبغون عنها حولا قل لو كان البحر مدادا لكلمات ربي لنفد البحر قبل أن تنفد كلمات ربي ۖ
لنفد البحر قبل أن تنفد كلمات ربي ولو جئنا بمثله مددا قل إنما أنا بشر مثلكم يوحى إلي أنما إلهكم إله واحد فمن كان يرجو لقاء ربه فليعمل عملا صالحا فمن كان يرجو لقاء ربه فليعمل عملا صالحا فمن كان يرجو لقاء ربه فليعمل عملا صالحا ولا يشرك بعبادة ربه به أحدا بسم الله الرحمن الرحيم لإيلاف قريش إيلافهم رحلة الشتاء والصيف بسم الله الرحمن الرحيم لإيلاف قريش إيلافهم رحلة الشتاء والصيف ۖ
فليعبدوا رب هذا البيت الذي أطعمهم من جوع وآمنهم من خوف. صدق الله العلي العظيم. اللهم نور قلوبنا بالقرآن. إلهي قلبلرimizi Kur'an'la ışıklandır. وزين أخلاقنا بالقرآن. Əxlaqımızı Kur'an'la gözəlləşdir. وانصر جيوشنا Qur'an hörmətinə əskərlərimizə yardım et. Qur'an hörmətinə şəhidlərimizin məqamını ucalt. Qur'an hörmətinə düşmənlərimizi məhv et. Allahumma şfi maradana bil Qur'an. İlahi, Qur'an hörmətinə xəstələrimizə şəfa ver. Qur'an hörmətinə ölənlərimizə rəhmət et. Amin. Qur'an hörmətinə bizi və valideynlərimizi bağışla. Qur'an hörmətinə Mövlamızın zühurunu tezləşdir. Amin. Qur'an hörmətinə işlərimizin sonunu xeyrə cala. Qur'an hörmətinə bizi qiyamətə salih insanlar və şəhidlərlə birgə gətir. Peyğəmbərimiz Muhammədə və onun pak ailəsinə salam göndər. Dəyərli tamaşaçılar, hər həftə olduğu kimi bugün də iki əziz və dəyərli qonaqlarımız var. Təqdim etmək istəyirəm onları sizə. Sosioloq Cavid İmamoğlu bizim verilişimizə gəlib. Cavid, xoş gəlmişsən, salamlayıram səni. Xoş gördük, mən də əziz tamaşaçıları salamlayıram. Həqiqətən də belə bir gözəl formatda bir verilişdə iştirak eləməkdən məmnun oldum. Niyə görə? Çünki Qur'an bizim Azərbaycan reallığında uzun illərdir uduzulmuş bir mövzudur. Çünki Qur'anı biz qəbristanlıq səviyyəsinə, qəbristanlıq mollaları səviyyəsinə qədər indirmişdik. Şükürlər olsun ki, artıq bu veriliş Qur'anı qəlbə doğru dartmaqdadır. Və ona görə də mən hər kəsdən, bütün stereotiplərdən uzaq şəkildə Qur'an sədalarından zövq almağı,
Quran bilgilərindən faydalanmağı dəvət edirəm bizim cəmaatımızı. Çünki Quran həqiqətən qəlbin dərmanıdır. Xüsusən dinləmək. Allah razı olsun qardaşımızdan ki, hansı ki bu günləri Quranla bizi, qəlbimizi titrətdi, mənəviyyatımıza, ruhumuza bir təzələtdirdi biz üçün. Bəli, həqiqətən də. Və qari qonağımızı təqdim etmək istəyirəm. Kamal Məmmədov bizim verişimizdədir. Gözəl Azərbaycanımızın fəxri qarimiz olan Kamal. Salamlayıram səni də, xoş gəlmişsən sən. Mən də sizi salamlayıram və təşəkkür edirəm məni dəvət elədiyinizə görə. Həmçinin hörmətli tamaşaçılar da salamlayıram. Hər birimizə uzun ömür, can sağlığı, Allahdan müvəffəqiyyət arzulayıram. Allah razı olsun, mən yeri gəlmişən qeyd etmək istəyirəm. Bizim ötən verişlərimizin birində Kamal iştirak etmişdi və bizim bu kürsümüzdə qirayət etmişdi. Biz onu xüsusi olaraq kəsib səhifələrimizdə paylaşmışdıq. İntiraz səhifəsində, İntiraz İslam səhifəsində paylaşmışdıq. Orada bir rəy yazılmışdı. Mənim diqqətimi çəkdi ki, bu kimdir bu şəxs? Adı nədir? Orada yazmışdılar Kamal Məmmədov. Demişdi, Kamal Məmmədov qəribə təəccüblə qarşılanmışdı ki, deyir, mən elə bilirəm, bu xaricidir. Yəni, bizdə belə həqiqətən də belə bir Quran oxu, gözəl səslə Quran oxuyan varmı? Biraz diqqət etdim, həqiqətən Quran belə deyək ki, qiraətlərindən xəbərdar olmayan bir şəxsdir. Yəni, dindar deyildi. Amma maraqlı gəlmişdi ona və çox gözəl qarşılamışdı. Və inanmırdı ki, Azərbaycanlıdır bizim Kamal qardaşımız. Həqiqətən bir sevindirici haldır. Mən istədim onu qeyd edim. Və Cavid, sənə suallarım var. Belə bir sual istəyirəm bu sualın ətrafında biraz danışasan ki, bax, sən sosial iş üzrə ekspertsən, yəni cəmiyyətimizdə tanınırsan, müxtəlif təbəqənin insanları ilə işləyirsən. Müxtəlif də ehtiyaclar var, insanların ehtiyacı müxtəlif olur da. Məsələn, psixoloji ehtiyacları var, maddi ehtiyacları var, bir sıra ehtiyaclar var, amma mən istəyirəm bir ən önəmli ehtiyaclardan sayılan bir məsələyə diqqəti yönəldə sizə bu haqda danışasan, mənəvi ehtiyac, bax, buna nə qədər ehtiyac var həqiqətən də, mənəviyyata, mənəvi ehtiyac, bax, bu nədir, bunun açıqlamasını verəsən. Çox sağ olun, çox gözəl sualdır və həqiqətən də düz qeyd elədiniz ki, mənim olduğum sahə, sosial iş sahəsi ehtiyac üzərindən formalaşmış bir sahədir. Və əgər bir yerdə ehtiyac varsa və xüsusilə də biz insan ehtiyaclarını sadaladıq deyək, maddi ehtiyac və yaxud da məşğulluq ehtiyacı və s. Mənəviyyat özü də bir ehtiyacdır. Ümumiyyətlə, mənəviyyat bizim dillərdə spirituality, din, insanlığın bir aspektidir, universaldır və yaşamın mənasını müəyyənləşdirilməsinə istiqamətlənmiş bir ehtiyacdır. Hər kəs buna ehtiyaclıdır. Ümumiyyətlə, mənəviyyat və din öz qarşısında bir sıra vacib sualların cavabını tapmağa istiqamətlənib ki, bu suallar ən çox həyatla bağlı məsələlərə aiddir. Məsələn, insanlar maraqlıdırlar ki, həyatın, bu yaşadığımız həyatın yüksək hədəf və anlamı varmı? İnsanlar maraqlıdırlar ki, həyatımızı necə yaşamalıyıq? Necə yaşamalıyam ki, düz yaşayım? İnsanlar nəyin doğru, nəyin yanlış olduqlarını, necə müəyyənləşdirəcəklərini bilmək istəyirlər. Bax, bu suallar necə qərar verməliyəm ki, mən düzgün iş görürəm ya yanlış iş görürəm? Niyə dünyada bu qədər acı var, kədər var? Bu sualın cavabını axtarlar. Və yaxud, niyə bu qədər sevgi və yaxşılıq var dünyada? Bu sualın da cavabını axtarlar. Tanrı nədir? Tanrı kimdir? O hardadır? Və s. bu kimi suallar. Bunların hərəsi bir mövzudur ya, verilişli mövzudur. Sizin üçün çox yaxşı mövzulardır ki, din ekspertlərini çağırıb bu mövzuları müzakirləmək olar. Fikir verin, biz sosial şəbəkələrdə, ümumiyyətlə, ətrafımızda olan insanlarda da görürük ki, tez-tez şikayət edirlər ki, əgər Allah varsa, əgər Tanrı varsa, niyə bu qədər acı var, kədər var? Əslində, belə insanlar bu sualdan əslində öz cavablarını vermiş olurlar. Çünki əgər dünyada bu qədər sevgi və yaxşılıq varsa, onda niyə var? Doğru. Yəni, əslində bu özü Yaradanın, Tanrının, Rəbbin varlığından xəbər verir. Çünki dünyada sevgi var və çoxdur. Və acıdan çoxdur, yaxşılıq pislikdən çoxdur nisbətdə. Ona görə də bu Yaradanın
Rəbbin eyni sualla ki, Rəbbi sorğulayırlar, o eyni sualla da cavablarını vermiş olurlar. Çünki Rəbb var. Çünki yaxşılıq varsa Rəbb anlayışı var. Bax, bu sualların cavabı əslində düz qeyd edirsiniz ki, dini elmi sahədə araşdırılır, axtarılır, amma nə qədər elm bu sualın cavabını tapmağa çalışsa da, amma hər kəs bir yol var ki, o yola çıxmalıdır. Yəni, hər kəs öz yolunu tapacaq, hər kəs öz mənəvi, ruhani, dini istiqamətini müəyyənləşdirəcək. Hər kəs özünün mənəvi ehtiyaclarına uyğun bir addımlar atacaq, yola çıxacaq. Və nə qədər elm bundan bağlı, saysız hesabsız bilirsiniz, cavablar var. Məsələn, İslam, Yahudilik, Xristianlıq, dünyada var induizm, başqa buddizm və s. başqa dini inanclar, hansılar ki, məhz bu sualların cavablarını axtarıb tapmağa çalışırlar. Amma sonunda görürsünüz, insanlar məhz öz daxili dünyalarına, öz aləm, daxili deməli, mənəvi durumlarına uyğun bir yol seçirlər və hər bir fərd öz ruhani yolunu özü seçir, özü müəyyənləşdirir. Ümumiyyətlə, sosial elmlər tərəfindən insanların həyatındakı ruhi durum məsələsi daim araşdırılmış bir mövzudur. Yəni, insanlar daim öz daxili dünyalarını, ruhi durumlarını, aramlıqlarını daim araşdırırlar. Mənəviyyat sosial kontekstdə həyatın mənası və məqsədi barədə insan axtarışı anlamına gəlir. Mən bu mövzunun, bugünkü mövzumuzun dünən məlumatlı olanda ki, bugün mövzu nədir? Özüm üçün müəyyən qeydlər götürdüm dünənləri. Çünki doğrudan çox mənim üçün çətindir mənəviyyat mövzusunda, din və ruhanilik mövzusunda və bunu sosial aspektlə əlaqələndirmək özü də bir hazırlıq tələb edir. Mən dünən axşam gecə bir neçə özüm üçün qeydlər götürmüşəm. Ona görə ara sıra o qeydlərə də baxıram ki, bu deməli, bu qeydlərə uyğun da danışa bilim. Din bizim kontekstdə mənəvi həyatı anlamaq və qəbul etmək üçün qavramaq çərçivəsi verir bizə. Yəni, din əslində insanların mənəvi həyatda addım atması üçün bir şəriət çərçivəsi hesab olunur sosial anlamda və anlaşıqlı dili verir. Məsələn, deyək ki, iş dinə gəlib çatanda məsələ rahatlaşır. Rəvayətlərlə, hədislərlə, sənə elə rahat, elə gözəl istiqamət verir. Nə qədər rəvayət var ki, insanların mənəvi hallarına təsir edir. Doğru, görürsən, əxlaqı, sevgini, kini küdurəti uzaqlaşdıran, insanları yaxşılığa təşviq eləyən, insanları özlərində işləməyə həvəsləndirən, insanları günahlarından tövbə eləməyə təşviq eləyən nə qədər rəvayət və hekayə var ki, din anlaşıqlı dinlən insanları bunu izah eləməyə çalışır. Və o cümlədən mənəviyyat, ruhanilik, spirituallıq insana daha çox öz mənliyini, daha çox ruhun o dərinliyini, o həqiqi mənliyini tapmağa yardımcı olur. Yəni, o biz gerçək mənliyimizə səfər eləmiş oluruq ruhanilik yoluna qədəm qoyanda, mənəvi yola qədəm qoyanda. Və biz öz gerçək mənliyimizlə qarşılaşırıq və biz artıq özümüzün müsbət və mənfi keyfiyyətlərimizi görürük. Mənəvi yola qədəm qoyanda biz başa düşürük ki, bu yol asan deyil, çətin də addımlamaq, çünki bu yolda düzəlməlisən, qurtuluş var. Baxın, İslam dinində bir əzan var, hansı ki, bu əzan bizi daima qurtuluşa səsləyir. Heyyə ələl fəlah, hər bir əzanda qurtuluşa səsləniş var. Və din alimləri çox gözəl qeyd edirlər ki, fəlah kəlməsi fəllah sözündən götürülüb ərəbcə, mənası əkinçi deməkdir. Hansı əkinçi? Hər zəhmətlə tarlasını əkib becərən şəxsə deyərlər. Yəni, görürsünüz, İslam da bizi Hasan qurtuluşa səsləmir. Deyir, qurtuluş zəhmətdədir, çölçülükdədir, yolçuluqdadır, yola çıxmaq lazımdır, mənəvi yolçuluğa çıxmaq lazımdır. Bu yolda əziyyət də olacaq, bu yolda zəhmət də olacaq, bu yolda çətinliklər də olacaq, amma sonu nədir? Sonu paklıq, gözəllik, sonu insanlığa xidmət, sonu mənəvi keyfiyyətlərlə dolu bir insanlıq deməkdir. Bax, bu çox vacib məqamlardan biridir. Bizim ruhaniliyimiz bizə digər insanlarla münasibətimizin müəyyənləşdirilməsinə, necə münasibətdə olmağımıza, pulumuzu necə sərf eləməyimizə, həyatımızı hansı yöndə xərcləməyimizə gətirib çıxarır. Yəni, biz nə qədər ruhani olsaq,
bir o qədər bizim üçün həyatda baş verən hadisələr bizim üçün anlamlı və yaxud anlamsız ola bilər. Yəni bizim ruh halımız nə qədər yuxarı olsa, bizim üçün dəyərlər anlayışı dəyişər. Baxın, insanlar var ki, yeməyə, suya ehtiyaclıdır, amma insanlar var ki, ədalətə acdı, yaxşılığa acdı. Heç bir zaman susuz qalmağına görə şikayət eləməz. Məsələn, İslam kontekstində biz İmam Hüseyn və Kərbala misalında bunun ən gözəl, ən gözəl nümunəsini görmüş olduq ki, yəni o insanlar, o Kərbala hadisəsi, əgər bir aspektdən araşdırsaq, görərək ki, tamamilə dünya ehtiyaclarından azad insanlardılar. Tamamilə mənəvi və mega və meta tələbatlar, yəni böyük ehtiyacları var o insanların. O insanlar susuyublar ədalətə, o insanlar susuyublar əxlaqa, mənəviyyata və bu yolda onlar üçün, məsələn, gündəlik tələbatlar öz aktuallığını itirib. Və müşahidəçilər belə bir nəticəyə gəliblər ki, zəngin ruhaniyyəti olan insanlar, zəngin ruhani mənəviyyatı olan şəxslər səmimi, özünü tanıyan, özünü müdafiəyə ehtiyacı olmayan şəxslərdir. Belə şəxslərin əlamətləri nədir? Göstəriş verməzdər. Məsələn, bilirsiniz, İslam Peyğəmbəri haqqında deyirlər ki, heç bir zaman özü görə biləcəyi işi başqasına buyurmazdı. Bu nədən xəbər verir? Yüksək mənəviyyatdan xəbər verir. Bunu biz Peyğəmbərimizdə görürük. Heç bir zaman deyərmiş ki, su gətir, çay gətir, onu elə, bunu elə. Öz əlinin, öz idarəçiliyin, öz deməli, bazarığı yetdiyi bütün işləri özü görərmiş və bu yüksək mənəviyyatın göstəricisidir. Belə insanlar, belə şəxslər uğurludurlar. Belə şəxslər uğurlu gözə girmək üçün çalışmazlar. Belə şəxslər enerjilərini, vaxtlarını kiminsə gözünə girmək üçün sərf eləməzlər. Onlar öz düz bildiklərini eləyərlər və insanlığın gözündə ocalarlar. Var bizim ətrafımızda da belə gözəl insanlar, hansılar ki, bəlkə də məqam üçün, vəzifə üçün, hansısa bir televiziyada olmaq üçün və yaxud gözə görünmək üçün, ortaqda olmaq üçün çalışmazlar. Öz mənəviyyatlarının yüksəlməsi üçün çalışarlar və biz o insanları görən kimi tanıyırıq ki, bu əxlaqlı insandır, insan adamdır, gözəl şəxsdir. Bax, bu sözlər zəngin mənəvi, ruhani, spiritual əhval ruhiyyədə olan şəxslərə misal ola bilər. Cavid, belə çıxır ki, mənəvi boşluğu yaşayan bir insan, yəni mənəvi cəhətdən ödənilməyən, mənəvi ehtiyacları ödənilməyən bir insanın şəxsi inkişafda da geriləməsi olacaq. Mən elə düşünürəm ki, yəni elə başa düşdüm bu söhbətdən ki, yəni mənəvi ehtiyacları ödənməyən bir insanın inkişafı da olmayacaq, inkişafdan geri qalacaq. Din burada necə özünü göstərir, din insana necə inkişaf verə bilir? Bilirsiniz, həm din, həm ümumiyyətlə mənəviyyat, əgər bunları ayrı-ayrılıq götürsək, təkcə gözə görünməzlilik, o dünya və s. Metafizik tutulmuyor. Üstad Doktor Əl-Şəriyyətinin çox bir gözəl bir sözü var. Əgər din dünyadan köçənə qədər ki, halımıza təsir eləyə bilməyəcəksə, dünyadan keçəndən sonra heç təsir eləyə bilməz. Yəni, din gəlib bizim insan münasibətləri, insan münasibətlərində olan aspektləri tənzimləmək üçün və həqiqətən də yaşadığımız həyatın düzgün yaşanılması üçündür din. Əgər biz bu həyatı düzgün yaşamaq istəyiriksə, mütləq mənəvi keyfiyyətlərimiz üzərində işləməliyik və hər ikisi, istər din, istər ümumiyyətlə mənəvi bir durum, mənəvi bir hal insanda hansı hisslərin formalaşması üçündür? Ləyaqət hissinin. İnsan ləyaqətli yaşamaq qərar versə, ləyaqətsiz şeylərdən uzaq durar. Çox doğru. İnsan istəsə, çünki bilirsiniz, insan elə bir varlıqdır ki, insan həm potensial yaxşıdır, həm potensial pisdir. Ona görə də burada bir dəyər formalaşmalıdır. İnsan ləyaqət hissini inkişaf elətdirməlidir. İnsan mərhəmət, mehribanlıq, bağışlamaq, ədalət, xidmət, insanlığa xidmət prinsipini inkişaf elətdirməlidir. Bugün Azərbaycan reallığında bizim nə qədər ehtiyacımız var xidmət təfəkküründə olan insanlara, ki onlar əvəzsiz, qarşılığını güdmədən insanlığın xidmətində olsunlar. Təkcə xidmət deyəndə ağla din yolunda, İslam adına xidmətdən söhbət gedmir. Bir dənə daşı kiminsə yolundan götür, qoy qırağa, böyük bir xidmət göstərmiş olarsan insanlıq naminə.
ağac əkmə biz kampaniyasını keçirdik ötən verişimizdə. Elə onun özü böyük bir xidmətdir, əvəzsiz. Çox vacib yəni, xidmətlər var cəmiyyətlə Hı. bağlı ki, biz xidmət adətimizdən səngiməməliyik. Bax, mənəviyyat bundan ötürüdür ki, insanlar ayıq olsunlar. İnsanlar özlərini başa düşsünlər, öz şəxsiyyətlərinin fərqində olsunlar. Ləyaqət hissləri o qədər yuxarı olsun ki, ləyaqətliliyi təbliğ eləsinlər. Bizim cəmiyyətdə ləyaqətə, hörmətə, izzətə ehtiyac var. Əgər bir cəmiyyət ləyaqətli insanlardan qurulmuş olsa, o cəmiyyətdə insan münasibətləri, ər-arvad münasibətləri, övlad-uşaq münasibətləri, valideyn münasibətləri, sevgi münasibətləri, iş münasibətləri dəyər üzərində formalaşmış olar. Çünki ləyaqətli insanlar bir-birini aldatmazlar. Ləyaqətli insanlar bir-birlərinə sevgi bəsləyərlər, bir-birlərinə dəstək durarlar. Yaxşı gündə də, çətin gündə də bir-birlərini deməli, dallarında durarlar, bir-birlərini dəstəkləyərlər və bir-birlərinin dəstəkçisi olarlar. Bu çox vacib məqamlardan biridir ki, əxlaq insanlığın, cəmiyyətin formalaşmasında ən vacib komponentlərdən biridir. O cəmiyyətlərdə ki, əxlaq hörmətdən düşüb, əxlaqlı olmaq dəyərini yitirib, o cəmiyyətlər həmişə uçuruma gediblər. Bu günləri mən televiziya kanallarını izləyəndə və yaxud da hansısa bir radio verilişlərini izləyəndə bu mövzu mənim üçün həmişə gündəmə gəlir. Çünki mən özüm bundan çox əziyyət çəkən şəxs olmuşam. Dəfələrlə olub, yaxşı ki, indi bu şeyləri yığışdırırlar. Verilişlər olub ki, çağırıblar məni sosioloq adından danışmağa, mən də bir bəlli bir plan, cızmaqara ilə məqsəd marifləndirmə olub və aparıcı marif təbliğ eləmək əvəzinə sözü mənə verib, sualı mənə verib falçıya daha çox vaxt ayırıb onun şov xarakterli söhbətinin verilməsinin tərəfdarı olub. Bax, belə cəmiyyətdə məqsəd təbliğat deyil. Məqsəd özünü reklamdır, öz verilişimi reklam edir, pul qazanım, reytingini artırım və s. Bu yəni dəyər olmayanda belə şeylər başlayır. Yer gəlmişəm, mən də birini qeyd edim. Belə deyək ki, bizdə olmuşuq bir neçə yəni verilişlərdə. Orada reklam fasiləsində deyirlər ki, bəs çalışın bir şey deyim də, bir canlandırın verilişi, biraz mübahisə edin, biraz yəni bir-birinizə qarşı çıxın da. Mən deyirəm, axı bu necə ola bilər? Axı bu mümkün deyil də. Niyə buna nə ehtiyac var? Yəni deyir ki, veriliş qoy baxımlı olsun, veriliş yəni orada məsələn biz tam imkan yaradırıq, şərait yaradırıq ki, qonaq dəyərli ekspert danışsın, sözünü bitirsin. İndi müəyyən qədər təbii ki, müdaxilə də lazım olur. Amma tam fikrini çatdırmalıdır bu. Dinləyici çatdırmalıdır fikrini. Amma görürsünüz ki, iki kəlmə deyir, məsələn bir ilahiyyatçı dəvət olunur, iki kəlmə danışır, söz tamamlanmayıb, bu dinləyici heç nə başa düşmür. Onun üçün bir müqəddimə də lazımdır, bir hansısa bir sözü demək üçün. Dərhal başqasına sual verilir, başqası müdaxilə edir, çox eybəcər şəkildə. Əlbəttə ki, bununla marifləndirmə olmazdır, təbii ki, belə bir yolla. Buyurun. Bəli, yəni məsələ budur. İnsan əxlaqsız olduğu qədər əxlaqlı ola bilər, insan zalim olduğu qədər yaxşı da ola bilər, insan haqqa girdiyi qədər haqq tərəfdarı da ola bilər. Yəni insan belə bir varlıqdır və bizim cəmiyyət insanlardan formalaşıb və bu insanlar yaxşı ilə pisinin ayırmaq üçün mütləq bir meyar görməlidirlər. Və xüsusilə də bu cür nə verilişlər cəmiyyətdə ruhani halı, mənəvi durumun yaxşılaşdırılmasına söhbət burada hansısa dinin təbliğindən, hansısa əqidənin təbliğindən gedmir. Hansı əqidə olur olsun, hansı din olur olsun, əgər məsələ insanların mənəvi rahatlığı, insanların mənəvi inkişafıdırsa, bax, onu təbliğ eləmək lazımdır. Yəni, insanların mənəvi durumuna xidmət edəcək sözlər danışılmalıdır. Yəni, kimsə elə kənardan elə başa düşməməlidir ki, mənəviyyat deyəndə mütləq ağla zor gəlir. Çünki hətta Qur'an-ı Kərimin özündə də belə dəfələrlə vurğulanıb ki, dində məcburiyyət yoxdur. Yəni, zaten biz istəsək belə, insanlar dindar olmalıdırlar deyə belə bir düstur yoxdur, qayda yoxdur. İnsanlar sadəcə yaxşılığa dəvət oluna bilər. Yəni, hamı üçün, ümum bəşəri, hər kəs üçün qəbul olunmuş yaxşılıq. Bizim hər birimizin arzumuz var. Bu arzu odur ki, biz elə bir cəmiyyətdə yaşamaq istəyirik ki, orada ictimai yerlərdə söhüş sürülməsin, tüpürülməsin yerlərə. İnsanlar bir-birindən əxlaqdan kənar çərçivələrdə hərəkət eləməsin. İctimai nəqliyyatda insanlar bir-birinə hörmət eləsin, bir-birinin haqqını tapdalamasın.
Məktəblər təhsil ocağına çevrilsin, mənəvi keyfiyyətləri aşılasın. Bağçalarımızda şəxsiyyət formalaşsın. İnsanlara, uşaqların gözündə rüşvət, nə bilim, və s. kimi məsələlər uşaqlıqdan gəlməsin. Yəni, biz belə bir cəmiyyət arzuluruq ki, orada mənəvi keyfiyyətlər daima aktiv olsun. Və təbii ki, ən vacib məsələ burada inanclı olmaqdır. Yəni, dindar da ola bilməsək, inanclı ola bilməliyik. İnanc, çünki hər şeyə qadirdir. İnanc insanı dəyişmək gücünə sahibdir. İnanc insanı rehabilitasiya eləyə biləcək qədər güclüdür. Bilirsiniz, bizim Azərbaycan reallığında bizim çox güclü İslam dinimiz var və o cümlədən də digər dinlər və din tərəfdarları yaşayanlar, onlar güclüdürlər, əgər dinlərindən istifadə eləsələr. Çünki İslam, sırf İslam dini kifayət edər ki, insan öz üzərində işləsin, çalışsın, qələbə qazansın, uğur qazansın, həyatını qaydasına qoysun, ticari, ictimai, ailə daxili bütün problemlərini çözmək üçün İslam bütün cavabları verib, bütün yolları göstərib. İstər rəvayətlərdə, istər hədislərdə, istər Qurani kərimə müraciət eləsək, biz bizim ictimai həyatımız üçün, ictimai həyatımızı tənzimləyəcək bütün məsələlərə cavab tapmışıq. Məsələn, tutaq ki, bu yaxınlarda məni bir verilişə dəvət eləmişdilər. Qan qohumlarının, yəni yaxın qohumlarının evliliyindən söhbət gedirdi. Çox maraqlıdır ki, bütün problem, məsələn, son dövrlər mən əksər problemlərlə bağlı İslam dininin çox gözəl cavabı var. Və həmən cavablardan biri budur ki, məsələn, İslam dini də yaxın qohumların evliliyini dəstəkləmir və bunu necə izah edir? Deyir ki, öz tayfasından bir qız alan öz evinin içindən ot biçən kimidir. Yəni, bunun sosioloji anlamı nədir? Anlamı odur ki, biz əgər cəmiyyətin formalaşmasını, qohumluq münasibətlərinin formalaşmasını, cəmiyyətdə get-gəlin, ünsiyyətin çoxalmasını istəyiriksə, gərək kənardan, yaddan tanımadığımız şəxslərlə münasibət girək. Yəni, cəmiyyət o zaman dirçələr ki, bizim ünsiyyətimiz çoxalsın, cəmiyyətdə qohum əqrəba sayı çoxalsın, insanların bir-birinə münasibəti artsın, çərçivəsi genişsən. Əksi nədir? Əksi tayfa-tayfa bazlıq, qohum-qohum bazlıq. Mən niyə başqasından gel qız almalıyam, öz qohumum qala-qala belə bir şeylər? Mənəvi baxımdan müsbət keyfiyyətlər hesab olunmur. Heç bir yerdə, heç bir dövlətdə, cəmiyyətdə, məsələn, bir iş yerində qohumlar hamısı yığışsın, işləsin, qəbul olunmur. Cəmiyyət ayrı-ayrı icmalardan, ayrı-ayrı qohumlardan, tayfalardan ibarət olsun və birisi o birisinə qarşı mövqədə dursun, bəyənilmir. Ona görə cəmiyyət nə qədər şəffaf olsa, cəmiyyət nə qədər bir-birinə hörmətçil olsa, nə qədər bir-birini tanısa, hörmət eləsə, bax, yaradılışın mayəsi əslində budur və din bunun cavabını verir. Mən o baxımdan deyirəm ki, bizim dinimiz bütün sualların cavabını verir. Yadınızda da Ramazan ayında bir dəfə sizin bu studiyada biz selektiv abortlar, yəni qız uşaqlarının ana bətnində öldürülməsi barəsində danışdıq və din bununla bağlı nə gözəl yanaşma ortalığı qoyub. Yəni, elə bir sosial problem, elə bir fərdi məişət problemi, elə bir ictimai və siyasi məsələ yoxdur ki, dinin o barədə bir əxlaqi göstəriş olmasın. Məsələn, nə qədər təbliğ edir din ümidli olmağı, gələcək ümidli olmağı, pozitiv olmağı, optimist qalmağı? İslam bunu təbliğ edir və qətiyyən imkan vermir insanların özünə qapanmağını, özlərinə qarşı qəstini və s. Bu yaxınlarda biz konfransların birində intiharla bağlı mövzu var idi, mənə də dəvət eləmişdilər və mən orada əsas ideyanı bunun üzərində qoydum ki, İslam dini o gücə sahibdir ki, Azərbaycanda intiharın qarşısını ola bilsin. Yəni, Azərbaycanda İslam üzərindən mənəvi keyfiyyətlər aşılansa, insanlar güclü olar, insanların ruhu aram olar, insanların ruhu zəngin olar, mənəvi keyfiyyətləri yüksələr və bu yüksəliş insanları bir çox yerdə xilas edəcək, çətinliklər qarşısında və s. Çox gözəl, çox həqiqətən də ali fikirlərdir. Mən əlbəttə ki, sosioloq kimi bu yanaşma çox alidir. Amma maraqlıdır ki, ola bilər hansısa ilahiyyatçı əks mövqədə olsun, əks fikri olsun. Məsələn, elə Kamal müəllimdən bir Quran müəllimi kimi soruşmaq olar ki, yəni Cahid müəllimlə, yəni sosioloqla razı mısınız ya necə? Yəni, razılaşmaq olarmı bax bu deyilənlərlə? Bismillahirrahmanirrahim. Ümumiyyətlə, Cavid müəllim elə düz vurğuladı. Bu günləri insanların psixoloji olaraq problemləri çoxdur.
misal üçün intihar mövzusunda insanlar müəyyən hədəf qoyurlar qarşısına, o hədəfə yetişə bilməyədikdə intihara əl atırlar və başqa yollara əl atırlar. Misal üçün, bu keçən illərdə universitetə qəbul ola bilməyən bir neçə tələbələr ki, məqsədi universitetə daxil olmaq görmüşdülər və nəticədə də universitetə daxil ola bilməyib intihara əl atmışdılar. Valideyn baskısı burada. Bəli, valideyn baskısı deyir. Və digər təlqinlər və yaxud baskılar nəticəsində bunların hamısı psixoloji problemlərdir. Bugün, misal üçün, ailə daxili boşanmalardır və s. ilaxır. Psixoloji problemlərdir. Din bunların hamısına cavab verir. Din bunların hamısını həll edir bu məsələləri. Təbii ki, insanlar Allaha tərəf üst tutsalar, dinə tərəf üst tutsalar və əsasən də bugün əlimizdə çox dəyərli, qiymətli ki, buna biz dəyər verə bilmərik. Qur'an-ı Kərimdir, Peyğəmbərin əbədi möcüzəsi, Allahın bizim problemlərimizi həll edib yaşayacağımız bir kitabdır. Qur'an Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm hədislərində buyurur ki, Qur'an qəlbin baharıdır. Necə ki, bahar gələndə yer canlanar, həyat canlanar, ağaclar çiçək açar və elə Peyğəmbər olur ki, Qur'an da qəlbin baharıdır. İnsanlar Qur'andan nə qədər istifadə eləsələr və təfəkkür eləyə-eləyə istifadə eləsələr, qəlblər inkişaf eləyər, insan psixoloji cəhətdən düzələr. Və həmçinin elə Peyğəmbərlərin və Əhl-i Beyt əleyhissalamın özlərinin mübarək kəlamları qəlblərin baharıdır. İnsanlar bunlardan nə qədər istifadə eləsələr, heç Qur'anın tərcüməsindən istifadə eləsələr, ərəb dilində oxumasınlar, elə tərcüməsindən istifadə eləsələr, görərlər ki, Qur'an insana nə qədər təsir qoyur. Misal üçün, şükür Allaha, Allah ömürlərinə bərəkət versin, dəyərli ruhanilərimizin, belə, maşallah qardaş da, Cavid qardaş da dinlədim, bayaqdan dinləyirəm, hədislərdən istifadə edir, misal üçün, Qur'an-ı Kərimin ayələrindən istifadə edir. Onun timsalında olan nə qədər dəyərli ruhanilərimiz var ki, bugün ibadət əhli olmayan insanlar da onlardan istifadə edirlər və mənəvi psixoloji cəhətdən qidalanırlar. Həyatlarına bir rəng qatırlar. Bu cəhətdən dinbəli psixoloji olaraq insanlara kömək eləyir, yardım eləyir, hər cəhətdən insanları psixoloji olaraq təmin eləyir. Çox gözəl, çox doğru. Baxın, bu sadaladığınız hər ikiniz, o müəyyən problemlər var da cəmiyyətimizdə, o problemlər, belə deyir də, bir var təbii problemlər, necə deyim, bir də var insanlar tərəfindən yaradılan problemlər ki var, şəxsi inkişafın qarşısını alan, ictimai inkişafın qarşısını alan, bunlar hamısı nəfsdən doğur, vaxt cavab mənim, bunlar hamısı nəfsdən doğur və psixologiyada da ego deyilir, mən bildiyim qədər buna. Bax, bu ego nədir? Bu egonun dərdinə, başımıza bəla olub da bu ego, egoizm. Bunun dərmanı nədir? Bunun müalicə yolları, metodları nə ola bilər? Bax, istərdim elə eşidəm, hər ikiniz cavab verə bilərsiniz, fərq etməz. Həqiqətən də nəfslə ego arasındakı bu bənzətmə çox xoşuma gəldi, çünki doğrudan da, bilirsiniz, psixanalitika sahəsində bir Freud var və Freud də insan beynində gedən prosesi id, ego, super ego olaraq üç təhsilata bölür. İd bildiyimiz nəfs, hər şey istəyir, heç ağına bozuna baxmadan istəyir, onun adına id qoyub. Bir də var super ego, vicdan kimi başa düşə bilərik, o daima idə deyir ki, olmaz, əyibdir. Filan kəs baxır, görür, xalqın cəmaat nə deyir və s. Bir də ego var ki, bunların arasında qalıb. Və bu, burada qaldıqca tərbiyələnməlidir. Çünki hər ikisinin birinin təsiri altına düşə bilər. Ya yersiz, hədsiz, belə loru dildə desək, hədsiz təvazökarlıq eləyə bilər super egonun təsiri altında. Ya da nəfsinin təsiri altında düşə bilər, yəni idin təsiri altında düşə bilər. Yəni həyatını çox sadələşdirə bilər, bəsitləşdirə bilər, yəni anlamı olmaz. Ona görə də ego tərbiyə olunmalıdır. Ego tərbiyə olunmasa, yəni ego insanın şəxsiyyətini formalaşdıran amildir.
onu belə bənzətsək ki, hər iki tərəf onu çəkir, o isə ortaq bir mövqədə durmalıdır və elə bir mövqə seçməlidir ki, adekvat insan nümunəsi ola bilsin. Ona görə egonun tərbiyəsi çox vacibdir. Ego insanlar ümumiyyətlə öz daxilindəki şəxsiyyəti formalaşdırmaq istəyən, tərbiyə eləmək istəyən insanlar heç olmasa bir neçə məqamlar var, onlara diqqət eləməlidirlər. Birinci sevgidir. İnsanlar daima sevgini seçməlidirlər. Yəni bütün seçimlərdə bizim bir neçə seçimimiz var, həmişə sevgini seçməliyik. Çünki bilirsiniz, İslam rəvayətlərində də, hədislərində də qeyd olunduğu kimi, məgər din eşq və məhəbbətdən başqa bir şeydirmi deyə bir hədis var. Yəni görürsünüz bunun anlamı nədən ibarətdir? Yəni insanlar sevgi ilə rəftar olunarlarsa, sevgi görərlərsə, hörmətlə rəftar olunub hörmət eləyərlərsə, o zaman şəxsiyyətləri formalaşır. Şəxsiyyət dediyimiz həmin o egodur. Ego adekvat olur. Ego böyüklə böyük, balaca ilə balaca. Baxın, Həzrəti Peyğəmbər haqqında deyilən ən məşhur ifadə nədir? O deyil, böyüklə böyük, kiçiklə kiçik kimi rəftar eləyərdi. Böyüklə böyük dilində, kiçiklə öz dilində danışardı. Bu hamısı formalaşmış şəxsiyyətdir. İnsan yersiz egoistlik etməz. İnsan qarşı tərəfi anlayar, duyar, hiss eləyər ki, o nə istəyir. Yəni bizim seçimimiz sevgi olmalıdır. Əgər belə olmasa, o zaman uduzmuş olarıq. Digər bir məsələ şikayət etməməkdir. İnsanı özü özünə kiçildir şikayət etmək. İnsan nə qədər çox şikayət eləsə, bir o qədər halı dəyişir pisliyə doğru. Siz fikir verin, bizim ətrafımızda şikayət edən dostların dostları olmur adətən. Şikayət edən xanımın əri də evə gec gəlmək istəyir. Uşaqlar ondan uzaq düşmək istəyir. Yəni nə qədər giley-güzar eləmək olar, nə qədər hər çatanda ufuldamaq, afuldamaq, problemləri gündəmə gətirmək. Şikayət artıq ciddi şəkildə egonu zəifləyir, zəiflədir, şəxsiyyəti alçaltdır, mümkün qədər kiçildir. Yəni alçaltmaq biraz səhv başa düşülə bilər. Mümkün qədər kiçildir. Yəni sən özün öz gözündə kiçildirsən şikayət eləyəndə. Amma sən şikayət eləməsən, şikayət eləməyib bir addım daha qabağa atsan, o zaman böyüyürsən. Və üçüncü vacib faktor burada, hansı ki egonu tərbiyə olunması üçün çox vacibdir, bu şükür etməkdir. Yəni insanlar durumlarına, qarşılaşdıqları proseslərdə, həyatları ilə bağlı məqamlarda şükür eləməyi bacarmalıdırlar. Şükür nəfsin tərbiyəsi üçün çox vacibdir. Biz bəzən bizə verilənlərə görə şükür eləyə bilmirik. Biz istər bizə Rəbb tərəfindən verilən, istər ictimai münasibətlərdə bizə göstərilən lütfləri şükürlə yad eləyə bilmirik. Əgər Rəbbin şükrü bir cürdürsə, insanlara qarşı edilən şükür bir cür olmalıdır. Onun haqqını verməliyik. Biz bizə qarşı edilən duaların haqqını vermirik bəzən. Başa düşmürük. Məsələn, insanın Azərbaycan cəmiyyətində çox yayılıb artıq. Bəzi ifadələr öz dəyərini itirib. Məsələn, insanlar bir-birinə yaxşı yol deyir, arzulayır, dua edir. Qarşı tərəf dərk eləmir ki, bu onun üçün dua edir. Məsələn, bir amin deyib onun şükrünü eləmir. Onun haqqını vermir ki, çox sağ ol, amin. Allah sənin də yolunu açıq eləsin, məsələn. Yəni, biz hər bir sözün belə şükrünü eləməyə bacarmalıyıq. Yəni, bu o deməkdir ki, ruhumuza diqqətli olmalıyıq, ruhumuzu üzərində işləməliyik. Biz onu nəfsi eyni ilə balaca bir uşağa bənzədə bilərik. Uşaq necədir? 3 yaşına qədər uşağın ancaq emosional durumu ola bilər də. Yəni, onun əqli inkişafı 3 yaşdan sonra daha çox başlayır və 3 yaşa qədər olan uşaq fikir verin, onun üçün zaman, məkan qarşımdakı yoruldu, yordum anlayışı yoxdur. İstədiyini eləyir. İstədiyini eləyir, ananı, atanı haldan taqiqətdən salına qədər yorur, amma özü yorulmur və yenə istəyir. Biz əgər nəfsimiz üzərində işləməsək, bu eyni ilə o balaca uşaq kimi hər şey istəyəcək, gördüyünə könül salacaq. Könül sananı əldə eləmək istəyəcək, amma insan axı o qədər varlı deyil, axı hər şeyi əldə eləyə bilsin. Biz elə bil ki, nə qədər çox şeyə könül salırıq, bir o qədər istəyirik və əlimiz çatmayanda bu artıq bizim mənəviyyatımızda, psixikamızda, bizim psixoloji durumumuzda mənfi izlər qoyur. Ona görə ən azından bu üç şey nəfsin, egonun tərbiyəsi üçün çox mühüm rol oynayır. Bəli, bahar fəslidir, artıq bahardayıq, Noruz bayramı ərəfəsindəyik. Bu haqda nə deyiniz? Mən maraqlı fikirlər səsləndirildi, həm də bayaqları bizim Quran ustadımız da bir, yaxşı bir fikir səsləndirdi. Quran qəlbin baharıdır, səhv eləmirəmsə, belə bir fikir səsləndirildi Peyğəmbərdən. Bəli, həqiqətən də insanlar, hər bir insan fürsəti gözləməlidir. Bu, doğrudan da yaxşı bir fürsətdir. İnsan
təbiətən dəyişir. Ümumiyyətlə, təbiət özü baharda dəyişir, formalaşır, yenidən başlayır, dirçəlir. Və biz də bilirik ki, mənəviyyat yolunda qədəm qoyan şəxs dirçəlməlidir. Burada ölüm yoxdur, burada möhumat yoxdur, burada ancaq dirçəliş var. Və biz, bizim seçimimiz yoxdur, dirçəlməliyik və dirçətməliyik. Çox sevindirici bir məqamdır. Novruz bayramı ərəfəsi millətimizə məxsus kaloritlərlə, milli kaloritlərlə zəngin bir bayramdır. Həm də mənəvi yükü böyük olan bayramdır. Çünki Novruz bahar bayramı ilə assosiasiya olunur. Bahar təbiətin təzələnməsi, yenilənməsidir və təbiət insanların ümumiyyətlə harmonik daxil ruhiyyəsi ilə ruh təzələnir. Necə təbiət yenilənirsə, insan ruhu da yenilənməlidir. İnsan qurtuluşa çıxmalıdır, bu fürsət bilməlidir və öz üzərində işləməlidir. İnsanlığın qurtuluşu, təbiətin qurtuluşu ilə eyni vaxtda getməlidir və mən həqiqətən də hər bir azərbaycanlının bu mübarək və deməli, milli kaloritlərlə zəngin Novruz bayramını təbrik edirəm və hər kəsin evinə ruzi bərəkət, xeyir və dua arzulayıram. Amma xeyir, dua, ruzi bərəkət mənəviyyat olan yerə gələr. Ona görə çalışmaq lazımdır ki, mənəviyyatlı qalaq, mənəviyyatlı olaq ki, ruzi özü gəlsin süfrəmizə. Mən sizdən üzr istəyirəm, hər ikinizdən sual artıq bölümüdür, tamaşaçılara sual bölümüdür. Mən suallar verim, sonra qayıdacağım sizə. Əziz tamaşaçılar, artıq sualı səsləndirirəm, ekranda da görəcəksiniz sualı. O hansı surədir ki, onu Allahı tanımaq surəsi adlandırmaq olar? Bunu da biraz işarə ilə deyim ki, hər kəs bilir demək olar həmin surəni. Hansı surədir ki, Allahı tanımaq surəsi adlandırmaq olar? Bəzən pasport kimi də deyirlər belə, amma inşallah tamaşaçılar bilirlər ki, hansı surəni deyirəm və cavabı sizdən gözləyirəm. Verişimizin artıq sonudur. Bir məsələyə toxunmaq istəyirəm. Cavid, mənim bildiyim qədər sizin ideya müəllifi olduğunuz bir layihə ərsəyə gəlməkdədir. Artıq mən istəyərdim ki, tamaşaçılara bu barədə bir məlumat verəsən. Çox sevindirici bir məlumatdır, çox şad bir xəbərdir, belə deyərdim. Bizim bu şura verilişi, yəni şad xəbər deyilən mənası, şad xəbər müjdə verən bir veriliş olduğu üçün mən istəyirəm ki, elə buradan da bu o şad xəbəri eşidək. Bəli, çox düzgün ki, deyirsiniz, bu şad xəbərdir. Çünki bu bizim marif sahəsinə aid bir şeydir. Biz uşaq verilişi üzərində işləyirik hal-hazırda və uşaqların mənəvi psixoloji keyfiyyətlərinin yaxşılaşdırılması, tərbiyəsindəki irəliləyişlərə nail olmaq üçün bir növ uşaqlara istiqamətlənmiş, hədəf uşaq kütləsi olan bir verilişdir. Bu veriliş bu bahar bizim izləyicilərimizin, xüsusilə də uşaq kontingentinin ixtiyarına veriləcək. Valideynlər də bundan faydalana bilər. Ümid edirəm ki, xeyrə vəsilə ola biləcək bir veriliş olacaq. Bəli, mən bu arada istərdim qısa bir epizodu gətirək ekrana. Verilişin adı Cavad Baba və Dostlar olacaq. Dostları, çox gözəl. Buyurun, izləyin, sonra verilişimizi davam etdirik. Salam, Cavad Baba. Salam, Cavad Baba. Salam. Aleyküm əssalam. Bu almanın tumu yox. Baxın, əvvəlcə de görüm necə oxuyursan. Amma biz sözünə keçməmişik, necə oxuyum? Müəllim ona salam verməyi öyrədir elə. Mən bilirəm, salam vermək lazımdır, amma hərdən yadından çıxır. Biz uşaqlıqdan salam verməyi öyrənirik. Amma hələ də bir çox insanlar niyə salam verdiyini bilmirlər. İstəsə hər müşkülü, hər nədə... Edə bilmədim. Artıq verişimizin sonudur. Hər ikinizdən bir dua istəyirəm bu gözəl bayram ərəfəsində. Mən dua eləmək imkanını mənim də əvəzimə tanıtdırıram bizim Quran qarimizə. Buyurun. Buyurun. Buyur, çəkdim. Mən hər bir müsəlman xalqının və xüsusən də Azərbaycan xalqının bahar bayramını təbrik edirəm və əl-əl xüsusda bu bayram günlərində bəyək qeyd etdiyiniz şəhidlərimizi vurğuladınız. Xüsusən Azərbaycan şəhidlərinə Allahdan
onların dərəcələri ki çox yüksəkdir. Bəli. Allahdan diləyirəm dərəcələrini daha da artırsın. Çünki Qur'an-ı Kerimdə Allah Teala Bəqərə surəsinin 154-cü ayəsində buyurur ki, onlar ölü deyirlər Allah yolunda, vətən uğrunda, Bəli. Milli mənəvi dəyərlər uğrunda canlarını fəda ediblər. Onların dərəcələri çox alidir. Allahdan diləyirəm onların dərəcələrini daha da artırsın. İmam Hüseyn əleyhissalamla bir yerdə eləsin onları. Amin. Və onların xüsusən də ailələrin, şəhid ailələrini bu bayram münasibətilə təbrik edirik. Və sizin də adınızdan ki, mənə icazə verdiniz. Təbrik edirik onları, Allah onların o itirdikləri övlada xatır, Allah onlara gözəl və dəyərli, mənəviyyatlı övladlar əta eləsin onlara. Amin. Və Allahdan da diləyirəm ki, hər kimin duası varsa, hər kimin nə çətinliyi varsa Allah onları da tezliklə həll eləsin, dualarına müstəcab eləsin inşallah. Bəli. Minnətdaram sizə. Bizim xalqımızın, elimizin çox gözəl bir adəti var. Hər bayramda gedib öz dünyadan köçmüşləri üçün rəhmət oxuyarlar, dualar edərlər, salavatlar deyərlər, Fatihə oxuyarlar, Yasin surəsi oxuyarlar. Cümə surəsi fərqli istənilən Quran-ı Kərimin ayəsindən tilavət edərlər və savabını hədiyyə edərlər dünyadan köçənlərin ruhlarına. Buradan mən istərdim bizim Buşra Quran evi olaraq Kamil müəllim sizin oxuduğunuz ayələrin də elə savabını hədiyyə edək bizim şəhidlərimizin ruhuna. Bu cür Allah Taala yaxşılıq eləyənə onu əvəz verən. Bəli. İnsan həqiqətən belə yaşamalıdır ki, onu bu dünyada yad eləsinlər. İnsan unudulmamalıdır. İnsan elə bir yaşayış yaşamalıdır ki, dünyadan köçəndən sonra, çünki biz ölüb getməyəcəyik. İnsan həm cisimdən, həm də ruhdan ibarətdir. Cisim qalacaq, çürüyəcək torpaq altında, amma ruh enerjidir deyə fizika qayda qanunun onu heç vaxt itməyəcək, heç vaxt itə bilməz və bu bir formadan başqa bir formasına keçəcək. Və biz növbəti həyatımızda, yəni dünyamızı dəyişəndən sonra bu dünyadakı əməllərimiz nəticəsində biz unudula bilərik və yaxud da daima xoş xatirələrdə zikr oluna bilərik. Və biz Allah bizə nəsib eləsin ki, daima yaxşı mənada zikr olunanlardan ola bilək. Amin, amin. Mən sizə çox təşəkkür edirəm. Həqiqətən də bu veriliş də bizim digər verilişlərimiz kimi çox gözəl oldu. Mənim üçün mənəvi bir feyz aldım. Yəni, inanıram ki, bizim tamaşaçılarımız da o zövqü alacaqlar, mənəviyyatı o hiss edəcəklər bu verilişdən. Sağ olun, təşəkkür edirəm buna görə də sizə. Siz sağ olun. Verilişimizin baş sponsoru Hicaz Ət və Kalbasa Məlumatları şirkətidir. Dana ətindən hazırlanan qatqısız və halal məhsuldan arxayınlıqla istifadə edə bilərsiniz. Hicaz axtarışlarınıza son. Geyinmə görə Elmas mağazasına təşəkkür edirəm. 20 yanvar dairəsi Şəhər Ticarət Mərkəzində yerləşən Elmas mağazasına müraciət edərək, hər zövqə uyğun gündəlik və ziyafətlər üçün kişi geyimləri əldə edə bilərsiniz. Əlavə olaraq, öz zövqünüzə uyğun kostüm sifariş edə bilərsiniz. Studiyamızdakı suvenirlərə görə Məsumə mağazasına təşəkkür edirik. Hər növ suvenir, ətriyyat və hədiyyələr əldə etmək üçün Məsumə mağazasına müraciət edə bilərsiniz. Saç düzümünə görə Xamis studiyasına, xüsusən Dilavər ustaya minnətdarlıq edirəm. Dilavər ustaya müraciət etmək istəyənlər ünvanı ekranda görür. Ağ çiçəyimə verişimizə göstərdikləri qayğıya, dəstəyə görə dərin təşəkkürümü bildirirəm. Yaxınlarınızı sevindirmək üçün gül çiçəyi sifariş etmək istəsəniz, Ağ çiçəyimə müraciət edə bilərsiniz. Dəyərli tamaşaçılar, hər biriniz uca olan Allaha əmanət edirəm, sağollaşıram sizdən. Hər bazar günü axşam saat 9-da bizi izləməyi unutmayın. Sağlıqla qalın.